Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Xəbər verdiyimiz kimi, martın 13-ü Kəlbəcər rayonunda qəzada yaralanan Əhmədov Lətif Suriddin oğlu ötən gecə Bakıda xəstəxanada vəfat edib. Günün xəbərləri Publika az xəbər verir ki, sosial şəbəkələrdə Əl Əhmədovun fotosu yayılıb. Həmin görüntüləri təqdim edirik. Xatırladaq ki, Əl Əhmədov idarə etdiyi Ahovo M markalı yük avtomobili ilə Kəlbəcər rayonu Yanşaq kəndi ərazisində hərəkətdə olarkən idarə etməni itirməsi nəticəsində yoldan çıxaraq müxtəlif dərəcəli bədən xəsarətləri almışdı. Hazırda faktla bağlı Kəlbəcər rayon istintaq qrupunda araşdırma aparılır.